əkinlərimiz yanıb gedir. Elə bil Afrikada, Afrika ilə buranın heç bir fərqi yoxdur. Bütün əkin sahələrimiz quruyub gedir. Kanalımıza müraciət edən Şəmkir rayon sakini bildirir ki, rayonda artizan quyusunun olmasına baxmayaraq təmizlənmir. Buna görə də sakinlər quyudan istifadə edə bilmir. Məsələ ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etmələrinə baxmayaraq heç bir tədbir görülmür. Ətraflı şikayətçinin öz dilindən dinləyək. Sınara deyən Şəmkir rayon Cüsulat kənd sakini İsmailov Şükür Qasım oldu. Gördüyümüz kimi bizim bu artizan quyusu dolub, gillənib, bu quyu yuyulmalıdır. Bir damcı su verir, o da gilli, torpaqlı, işinə də yaramır. Bu artizan qabanda 100 dənə öy var, təkcə su içən, sudan istifadə edən. 50 hektar əkin sahəsi var, əkinlərimiz yanıb gedir. Bundan bağlı artizan dərəsində bildirmişik, su dərəsinə aidiyyatı orqanlar bu məsələyə göz yumur. Şəmkir rayon icra hakimiyyətinin WhatsApp qaynaq xətt nömrəsinə də yazsam da, oradan bir cavab da belə verilir, nəyətlə maraqlanan olmuyor. Buradan səslənirəm Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə ki, bu Şəmkirdə bu aidiyyatı orqanların öz başına alınan bir son qoysun, bu vətəndaşların bir köməyinə çatılsın. 60 dərəcə isti dişməyə, su taxılır, çinməyə, əkinlərimiz yanıb gedir, elə bil Afrikada, Afrika ilə buranın heç bir fərqi yoxdur, bütün əkin sahələrimiz quruyub gedir. Şəmkir rayon icra hakimiyyətinin qaynaq xətti də bizim şikayətimizə baxmır, artizan dərəsində, su dərəsində, bütün aidiyyatı qurumlardan, o qədər də biz sizdən istəyir ki, bunu işıqlandırasınız, efirə verəsiniz, ictimailəşir, cənab prezidentimizlə də müraciət edirəm, buradan səslənirəm ki, bizim bu problemimizi həll eləsin. 60 dərəcə istidə susuz qalmışıq. Artizan dərəsinin rəhbərliyi də kənd sakinlərinə bildirib ki, buna 10 min xərç lazımdır. Devlətin adına ləkə gətirirlər, xalqımızın düşmanlarıdır. Ona görə də sizlərdən xahiş edirəm ki, bunu efirə verəsiniz. Cənab prezidentimizə də səslənirəm ki, bizə bir köməklik göstərsin. Bütün bu aidiyyatı qurumların öz başınalığına bir son qoyulması üçün göstəriş versin. Son ümidimi də sizlərə bağlayaraq ki, bu cəmaata bir köməklik göstərəsiniz. 60 dərəcə istidir, bütün kənd yanır, bu artizan quyusu verəndiyi bir belə sudur. Ondan qulanlıq verir, gillidir, içmək olmur, içmək də alınmır. Vedrə-vedrə gəlir, su daşıyırıq başqa-başqa yerlərdən. Bütün kənd cəmaatı su içməyə, su tapır, çinməyə, su tapır, əkin sahələri yanıb gedir. Artizan dərsdə 10 min pul istəyir, bu cəmaat nəyə görə pul verilməlidir? Onda devlət hardadır, bu devlət nəyə lazımdır bunu cəmaat dilinə eləsin?